Kiçik kəndlərin yanında 15 hektara yaxın ərazisi olan qəbristanlıq var. Görənlərin marağına səbəb olan bu qəbristanlıq Qəbələnin Həzrə kəndində yerləşir. Diqqət çəkən məqam ondan ibarətdir ki, bu cür böyük əraziyə malik qəbristanlığın yaxınlığında 2-3 kənd var ki, onların da hərəsinin 500 nəfərə yaxın sakini var. Yəni, yaşayış məntəqələrindəki əhali sayı ilə məzarlığın həcmi bir-birinə uyğun gəlmir. Bu da həmin ərazidə qədim yaşayış məntəqəsinin olduğunu göstərir. Burada indi, məsəl üçün, nə qədər insanlar dəfn olur? Ola bilsin ki, orta əsrlər zamanında bəlkə böyük bir xəstəliklər tuğyan eləyib, bax, elə indiki kimi deyək. Bəlkə də ola bilsin ki, bir döyüşlər gedib, orada bir qırğın olubdur deyək. Bax, belə bir şeylər olur. Hətta bu kəndin belə maraqlı bir şey var ki, ortada 15 hektarlıq qəbristanlıq var, amma ən yaxın yaşayış məntəqəsində yaşayışın cəmisi 450-500 nəfər arası insan yaşayır. Qəbristanlığın bələdçisi Elman Məmmədovun sözlərinə görə, tarix elmləri doktoru Məşədi xanım Nemətova Sovet İttifaqı dövründə burada kiçik araşdırma aparsa da, sona dək davam etdirməyib. Həmin araşdırmanın nəticəsi də hazırda heç kəsə məlum deyil. Bu səbəbdən də qəbristanlıqdakı məzarların hansı tarixə aid olduğu bilinmir. Ərazidə qazıntı işləri aparılarkən tapılan küplər də burada qədim yaşayış məskəninin olduğunu sübut edir. Bir kanal qazdılar bu yaxınlarda, böyük-böyük belə küplər çıxdı. İnsan, olsun, ola bilsin ərzaq küpləri idi, onları nəsə ekskavator düz deyil, onları sındırdı. İnsan sümükləri olan küplərdir hətta o, deməli, o ərazidə zaman-zaman tütün sahələrimiz olardı orada. Biz Sovet vaxtı tütün əkərdi, o vaxtı orada su yönləndirəndə, su qarşısı kəsilib, yəni axıları çıxardılanda orada o işlərin şahid olmuşuq. İnsan sümükləri olan küplər, küp qəbirlər artıq yaşı 3000 il, 4000 il artıq əvvələ aid insan yaşayışı olmağına bir dəlalət edən bir şeylərdir. Buradakı iki kütləvi məzarlıq, eləcə də üzərində açar, qayçı və digər simvollar olan qəbirlər də xüsusi diqqət çəkir. Elman Məmmədov deyir ki, tarixinin dəqiqləşdirilməsi üçün bu qəbristanlıqda ciddi elmi araşdırmaların aparılmasına ehtiyac var.